Zaqatala şəhər İnteqrasiya Təlimli İnternat Tipli Gimnaziyanın Rus bölməsində təhsil alan Namiq Cəbrayılov dərslərini yaxşı oxumaqla yanaşı, həm də öz vokal imkanları, musiqi duyumu və bu sahəyə olan marağı ilə digər həmyaşıdlarından fərqlənir. Müəssisədə şagirdlərin təhsili ilə yanaşı interaktiv inkişafı da həmişə diqqət mərkəzində saxlandığından Namiqin bu istedadı diqqətdən yayınmayıb və Sən Supersan layihəsi çərçivəsində xüsusi istedadlar axtarılarkən Namiqin namizədliyi irəli sürülüb. Seçim mərhələsindən uğurla keçən Namiq Cəbrayılov layihədə də uğurlu iştirak edib. Mən orada uşaqlarla və onların valideynləri ilə tanış oldum və dostlaşdım. Yuridə çox məşhur bəstəkarlar və müğənnilər otururdu. Mən çıxış edəndə çox həyəcanlanırdım və içimdə qorxu hissi var idi. Səhnəyə çıxarkən özümü yuxuda hiss edirdim. Kollektiv olaraq məqsədimiz milli mənəvi dəyərlərə, yaradıcı məntiqi təfəkkürə malik, hər tərəfli inkişaf etmiş, dünyaya inteqrasiya edə bilən şəxsiyyətlər formalaşdırmaqdır. Namiqin ən böyük arzusu gələcəkdə Azərbaycan musiqisini bütün dünyada tanıtmaq, yaxşı musiqiçi olmaqdır. Mil düzü, Şirvan düzü, gəl-gəldir şən Azərbaycan. Gimnaziyada Namiq Cəbrayılov kimi onlarla şagird dəfələrlə respublika və beynəlxalq səviyyəli yarışlarda müvəffəqiyyətlə çıxış ediblər. Ən böyük xəyalı gerçək olan Namiq Cəbrayılovsa bütün uşaqlara arzularına çatmalarını diləyir. Gülşən Aslanova, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.